Türkiye Prezidenti Recep Tayyip Erdoğan İstanbul'da Ukraynalı hemkarı Volodymyr Zelenski ile görüşecek. RTV TASS'a istinaden haber verir ki, danışıqlardan sonra birgə mətbuat konferansının keçirilməsi planlaşdırılır. Yerli vaxtla saat 19:00-da baş tutacaq görüşdə Ukrayna-Rusiya müharibəsi, daxil dəhlizi sazişinin uzadılması, eləcə də regionda dayanıqlı sülhü təşviq edəcək qərarlar ətrafında fikir mübadiləsi aparılacaq.